Hi everyone and today we are going to learn lesson 7 from Longman Essential Idioms and Phrasal Verbs. Okay, let's get started. And while I am trying to explain the lessons to you, every time I try to translate it into our native language because I know in the situation you can easily pick it up. It means that you can understand it easily. Okay, the first one is to point out. Point out show. Point out yani göstermek. Barmağımızla nə isə göstəririk, işarə edirik və yaxud da ümiyyətlə göstərmək, indicate, göstərmək, bring to someone's attention, kiminsə diqqətinə çatdırmaq. Nə isə kiminsə diqqətinə çatdırmaq. What important buildings did the tour guide point out to you? Hansı vacib binaları bələdçi sənə göstərdi? Point out to you. The teacher pointed out the mistakes in my composition. Müəllim mənim inşamdə olan səhvləri göstərdi. A friend pointed the famous actor out to me. Dostum məşhur bir aktyoru mənim diqqətimə çatdırdı. Yəni mənə göstərdi. Seeabled gördüyünüz kimi pointed the famous actor out to me. Mənə göstərdi. To be up Biz bunu zamanla istifadə edirik, expire ya, yəni bitib, to be finished. This idiom is only used with the word time. Elə bunu siz time is up öyrənə bilərsiniz. Çünki vaxt bitib elə time-la istifadə olunur. İmtahanlarda məsələn desək ki, time is up, artıq vaxt bitdi deməkdir. The time is up. Vaxt bitdi. The teacher said at the end of the test period. Yəni testin sonunda müəllim dedi ki, vaxt bitdi. We have to leave the tennis court because our hour is up. Biz deyir, tennis meydançasından çıxıb getməliyik. Burada isə time əvəzinə hour sözü istifadə edib, çünki bizim niyə time is up? Dür, çünki tennis meydançası üçün sə bir saat zamanın var idi. Saatim də bitti. Hour is up. Yəni vaxtımız bitti, saatımız bitti. Some other people want to use it now. İndi digər insanlar da bunu istifadə etmək istəyəcəklər. To be over, to be finished, to end, to be through. To be through, to be over. Qurtarmaq, bitmək, sona çatmaq deməkdir. This idiom is used for activities and events bu idiom, aktivitələr, fəaliyyətlər, hadisələrlə işlənir. After the dance was over, we all went to a restaurant. Biz eh uh, dansdan, rəqsdən sonra hamımız restorana getdik. Yəni rəqs bitdikdən sonra biz restorana getdik. Was over və bitdikdən sonra. The meeting was through 10 minutes earlier than everyone expected. Hər kəsin gözlədiyindən 10 dəqiqə tez iclas was through etdi. Yəni to be through nə oldu? ə bitməy oldu. İcras 10 dəqiqə tez bitdi. To be over o da bitməkdir. Time's up, vaxt bitibdir. On time in time-a baxaq. On time. <coughs> on time exactly at the correct time, punctually. Yəni eynən düzgün vaxt deməkdir. Ondusa saat 10:00-da deməkdir. Punctually, yəni dəqiq eynən o vaxtda. I thought that Margaret would arrive late, but she was right on time. Mən elə bilirdim ki, Margaret gecikəcək, gec amma o düz vaxtında gəldi. On time elə düz vaxtında, exactlı deməkdir. Yəni dəqiq vaxtında gəldi. Did you get to work on time this morning or did rush hour traffic delay you? Bu gün səhər sən vaxtında, zamanında çatdın yoxsa rush hour, yəni trafikin, nəqliyyatın ə, sıx olduğu vaxtda görəsən delay etdin, yəni gecikdin? <coughs> in time nədir? In time, before in time too çünki özündən sonra gələcək fel ki var, o zaman biz bunu to ilə işlədəcəyik. Bu for the time necessary to do something, nə isə etmək üçün lazım olan zamandan öncə. Məsələn, on time exactly the same time-dır. Eyni anda olduğu vaxtdır. In time isə o deməkdir ki, bizə lazım olan zamandan gec olmayaraq deməkdir. Yəni ondan tez də ola bilər. We enter the theater just in time to see the beginning of the movie. Deməli biz ə, filmin başlanğıcını görmək üçün, yəni vaxtlında, elə zamanlıca, vaxtlıca biz ə, teatra getdik. Zamanlı, vaxtlı getdik o deməkdir ki, yəni heç olmasa bir 5 dəqiqə tez getdim ki, birdən gecikərəm. 3 dəqiqə tez getdim, 15 dəqiqə tez getdim. Yəni dayanıb deyə -daya 3 tamamdı, gözləyib imenin 3 tamamdı olsa, on time deyərik. In time odur ki, yəni həmin vaxtdan gec olmayaraq bir az tez edirəm ki, birdən gecikməyim da, yəni The truck was not able to stop in time to prevent an accident. Yük maşını qəzanın qarşısını almaq üçün zamanında durdaya bilmədi, saxlaya bilmədi. Yəni zamanında saxlaya bilmədi deyə, e, deməli in time nə oldu? Zamanında, vaxtında. To get better or worse. To get better, worse o deməkdir ki, to, yaxşılaşmaq, pisləşmək. Healthy has been sick for a month. Bir aydır ki xəstədir, but now he is getting better. İndi get-getə yaxşılaşır. Və ə, bu söz, ə, yəni bu ifadə elə continuous zamanda istifadə olunur. This medicine isn't helping me. Bu dərman mənə kömək etmir. Instead of getting better, I am getting worse. Yaxşılışmaq əvəzinə durub mən pisləşirəm. Yəni bu dərman mənə kömək etmir, yaxşılaşmalıyam, amma mən pisləşirəm. Getting better ə, olmaq yerinə getting worse, yəni vəziyyətim pisləşir. Get sick or get well, get tired, get busy, get wet. Aslıdır xəstə olmaq, well yaxşı olmaq, get tired yorğun olmaq, get busy məşğul olmaq, get wet islanmaq. Become sick, well tired, busy, wet etc. This idiom consists of a combination of get and various adjectives. Bu idiom də getlə gətirib sifətləri birləşdirirsən, oldu cümlədə fel. Sick özü xəstə, necə? Xəstə adjective. Amma getsək become sick xəstə olmaq artıq fel kimi istifadə edirik. Uh, Gerald Goldseek last weekend has been in bed since that time. Bu Gerald ya da Gerald uh, xəstələndi keçən həftə və uh, həmin vaxtdan bəri də yatağındadır, yatır yani. Goldseek xəstələndi. Every afternoon I get very hungry so I eat a snack. Snack yəni ayaq üstü tez bazar yeməklərdən, yəni atışdırmalıq nəsə bir şey. Evriqtonun hər gün ortaq çox acıb nəsə yüngülvari bir şey yeyirəm, yəni. Okay, had better would rather. Bunlar qrammatikadan da öyrənirsiniz. Had better would rather. İzahatlarımızı verək. Had better, had better should deməkdir, ought to deməkdir. Yəni be advisable to, məsləhət bildirir. Had better-ni istifadə edəndə, yəni should-la fərqi nədir? Osa şut outunu bilirsiniz ki biz ümiyyətlə kimlərəsə yaxşı işləri məsləhət bilirik ki bunu belə etməlisən, böyüyünə hörmət etməlisən, sözünü kəsməməlisən. Biz deyirik şut, should, şutən pespishdse şey shouldn't old to old notu hədbetənədir bəs hədbetə isə warningdir yəni xəbərdarlıqdır hansısa bir spesifik durumlarda ki məsələ məsləhət veririksə ki evə gec getməməsən atan əsəbləşəcək yəni bunu etməsən nəsə bir şey olacaq pespil şey yəni ona görə də hardasə ki kiməsə biz məsləhət verəndə bir az onu xəbərdarlıq şəklində veririksə ona görə də biz o həmin anda hədbetə istifadə edirik unutmayın hədbetə would və would prefer dəstliklərimizdə də var bular Boşluqdan sonra to varsa hadbetə verməyin. Boşluqdan sonra to varsa would-a verməyin, çünki bunlar heç vaxt to ilə işlənmir. Bunları biz tosuz veririk, amma would prefer to ilə gəlir. Would like-dı, like loved-dı, məsələn, prefer to, like, love, prefer. Bunlar özü həm to ilə gəlir, həm inq ilə gəlir amma qarşılığında would varsa, would like, would prefer. Bunlar o zaman ancaq to ilə gələcək. Amma hadbetter would-u adəni tosuz verəcəksiz. İndi hadbetter məsləhət oldu nümunələrə baxaq. Öz də hadbetter inkarında da hadbetter not deyəcəksiz. I think you'd better speak to Mr. White right away about this matter. Mən düşünürəm ki, sən bu məsələ haqqında dərhal right away öyrənmişik bu kitaptan. Right away at once dərhal Mr. White ilə danışmalısan. Sənə spesifik anda mən məsləhət verirəm. Ümumiyyətlə demirəm belə bir şey et, yəni ümum məsləhət verəndə şundan istifadə edərdik. The doctor told the patient that he'd better go home and rest. Həkim e, deməli xəstəyə evə gedib dincəlməyi məsləhət bilir. Yəni bu indiki vəziyyətdə, indiki durumda məsləhət ki, get evə və dincə. Yenə də deyirəm. Hədbetə spesifik anlarda verilən məsləhətdir. Should oughtu ümumi məsləhətlərdir. Hədbetə ilə warning xəbərdarlıq şəklində məsləhət verə bilərik. Should oughtu da yenə deyirəm ümumi xarakterli məsləhətlərdir. Would ra nədir? Would ra və would soon-a eynidir bunlar. Would ra tərcih bildirir, preference bildirir. Yəni nə isə nədənsə üstün tuturuq, o deməkdir. "Tulsuz gələcək. Would you rather have the appointment this Friday or at next Monday?" Deməli, vücudada have a point appointment uh, görüş təyin etmək. Bu görüşü bu 5-ci gününə yoxsa gələn 1-ci gününə təyin etməyi üstün tutardınız? Yəni istərdiniz, üstün tutardınız. I would just as soon go for a walk as watch TV right now. I would just as soon go for a walk as watching dedi ki indi oturub televizora baxmaqdansa elə gəzməyi üstün tutardım. Would rather would prefer dedi ki tərcih, yəni üstünlük bildirir. Would ratherdən sonra, would ratherdən sonra to gəlməyəcək. Amma would rather-ın sağında, solunda mütədidallar fərqlidirsə, o zaman mütləq keçmiş zamandan istifadə edəcəksiniz. Teyllər yüzdəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır, amma əslində bu dərsimiz qrammatika dərsi deyil. Amma axı biz bu ifadələri də düzgün şəkildə istifadə etmək üçün bunun qrammatik qaydasını da bilməliyik, yoxsa necə istifadə edəcəyik? Had betə dedik məsləhətdir. Yenə də baxın, had betə özündən sonra infinitive gəlir, to vermirsiniz və inkarındadakı don'tdu, do, doesn'tdu do yox, had betə notdan istifadə edirsiniz. Əslində bunlar asandır. Məsləhət bildirir, xüsusi anda verilən məsləhətlərdir. Məsələn, you had better stay at home or you will get wet. Yaxşılar ki, evdə qalasan, yoxsa sılanacaqsan. Biz burada kiməsə xəbərdarlıq etdik. Bu situasiya üçün məsləhət verdik. Ona görə had betə dedik, should demədik. You would rather not do deyir. Görürsüzmü? Inkarında you would rather not do. Özəlik contractiondan qısatmadan istifadə edilir. D, yəni e, you, yəni you had better deməkdir. Interrogative də sual formasında da had öncəyə keçir. Və would rather we use would rather infinitive, yəni would ratherdən sonra dedik ki, tu süz fel verəcəksiniz. Would prefer to verəcəksiniz. I, məsələn nümunəyə baxaq. I would rather not talk about the exam. Yaxşı olar ki, mən imtahandan danışmayım. I would not talk. Yenə inkarı necə düzəldi? I would not talk. Özünə söz so, tutub gəlibdimi? Gəlməyibdi. Contraction. Contraction burdakı olan qısatma nədir? D would deməkdir. I would razə. Had better. Had better would razə. O bayaqki qısatma burdakı qısatma d-nin, yəni had-in qısatmasıdır. Burdakı qısatma isə would-un qısatmasıdır. When we batay assess məsələlərindən biri testlərdə çox görürsüz. Would rather-dən sonra, would rather-dən sonra əgər mübtədalar fərqlidirsə, would rather-ın əvəlində, sağında və solunda mübtəda fərqlisə mütləq feili verin past simple-da. Orda indiki zamanda fel olmayacaq. We use would rather subject past tense to express a preference when the subject would rather the subject and the embedded clause are different. Yəni verilmiş o close hissəsində fikrinizi qarışdırmayın. Belə də yada saxlayın ki, bu drazanın sağında, solunda mübtədalar fərqitsə feili verəcəm keçmiş zamanda. Məsələn, I would rather you stopped talking about her. Id rather gerəsən onunla danışmağı kəsli saxlayasan. Əslində burdakı stopped keçmiş zamanda da saxlayıa idin deyirmi? Xeyr. Yəni e, burda preference var. Yəni sadəcə olaraq bu e, keçmiş zamanda istifadə edirsiniz, amma məna keçmişdə deyil. Modlardan bilirsiniz siz, subjunctive modlardan ki, orada keçmiş zaman kimi görünən əslində indiki zamana aiddir. İndi I would rather you. Mübtədalar necə fərqlidir? Would-un əvvəlində I mənəm, would-dan sonra would rather you. You isə sənsən. Mübtəda fərqlidir deyə biz burada stop yox, stopped deyirik. I would rather you didn't go. I'd rather you didn't go out with your buddies bu axşam gəzməyə getməyə idim. Bunun inkarı da didn'tdır. Niyə didn't olubdur burada? Mütədadalar fərqlidir. İndi mən sənə deyirəm ki, kaş ki sən gəzməyə getməyəsən. Gərək ki getməyə getməyəsən, yəni getməməyin yaxşıdır. Onda I'd rather burada I'd rather-dan əvvəlki mütəda I'dır, sonrakı mütəda youdur. Biz bunu keçmişdə verməliyik. Ya buna went deməliyik, yoxsa getməməlisən deyəndə də axı mən bu wenti keçmişə çevirməliyəm. Bunu necə çevirəm Venti? Venti keçmişə başqa cür necə çevirməliyəm? Didnt ilə çevirməliyəm. Əsas odur ki, mütədadalar fərqlidirsə siz onu mütləq keçmişə çevirəcəksiz. Burada inkar olduğu üçün I would rather you didn't go out with your buddies olubdu. Eee getməsən, yəni yaxşı olar ki, stay here with me, burada mənimlə qalasan. Hətta əslində videonu çəkməmişdən öncə deyirəm ki, videonu çox qısa çəkəcəm. Yəni 5 dəqiqə olsun, 7 dəqiqə olsun. Çünki axı biz xoşlamırıq, vaxtımız azdır uzun-uzun videolara baxmaq. Amma yenə də izah etdikcə izah çıxır, etdikcə yenə çıxır, gəlir video uzanır. Bu idioma baxırıq, let's all itə. All itə dey yox, let's call itə deyirik buna. Let's call it o Oxfordda da var. Let's call it today, let's call it tonight o deməkdir ki, bu günün işi saxlayırıq. Yəni bəsdir ücə, artıq bu günlük bu qədər. To stop working for the test of the day or night. Meselen, Herb tried to repair his car engine all morning before he called it a day and went fishing. E, bütün sabahı çalışıp maşının Before he called it a day and went Yani bu işi bitirenlen... və balıq tutmağa gedəndən öncə ə, maşının mühərrikini düzəltməyə çalışırdı. Ə, let's call it a day, let's call it a night. Gəlin bu günlü yaxşamlıq bu qədər, işimiz qurtardı. Let's call, məsələn, uşaqlara test verirsiz, həll edirlər. Deyirsiz ki, artıq baxırsınız ki, vaxt bitir, deyirsiz let's call it a day. Yəni bu günlü bitirdik, bəsdir deməkdir. We have been working hard on this project all evening, let's call it a night. Bu axşam biz layihənin üzərində, layihə üzərində çox işləmişik, bu günlü bitiririk, bəsdir deməkdir. Let's Ə, yəni daha çox məndə lets ilə görmüşəm deyib lets deyirəm. Dilim verdişdi ona görə. Call it a day or call it a night, okay? To figure, figure out, figure out çox istifadə olunur. Bilirsiniz, solve, find a solution, to understand deməkdir. Yəni nə isə çözməkdir, başa düşmək, həllini tapmaqdır. How long did it take you to figure out the answer to the math problem? Riyaziyyatdan olan məsələnin cavabını tapmaq üçün sənə nə qədər vaxt lazım oldu? Figure out the answer - cavabı tapmaq. I was never able to figure it out. Figure it out - olub, çünki separabledı. Mən heç vaxt bunu dərk edə bilməmişəm. Məsələn, elə bir şey deyə bilərsiz ki, mən ona heç vaxt başa düşməmişəm. I never figured it out. To think of Hə, bu think of ifadələri. Ə, i̇ndi bir də digər vebsaytada bir keçid edib oradan da göstərəcəm sizə. Orda əlavələr də olmalıdır. Səf etmirəm sizə indi deyəcəm. To have a good or a bad opinion. Məsələn, kimsə haqqında yüksək fikirdəsənsə deyirsən ki I, ə, məsələn, I think a lot, yenə deyirəm, digər vəsaitdə daha gözəl verilib bu hissəsi, oradan izah edəcəm. Bunu bitirəm. This idiom is often used in negative or with adjectives such as much and highly. Much və highly ilə istifadə edilir və daha çox neqativ mənada muchdan istifadə edilir. Kimsə haqqında yüksək fikirdə deyiləm. I don't think much of him as a baseball player. Beyzbol oyunçusu kimi onun haqqında rəyim yüksək deyil. Don't think much of someone. O insan haqqında yüksək rəyidə deyiləm deməkdir. He's a slow runner and a poor hitter. Ayana yəni, was together. Baxım görüm burada söz qaldı mı? Yox. James thinks highly of his new boss, uh, who is a kind and helpful person. Джейм özünün yeni müdürü haqqında çox yüksək fikirdədir. Thinks highly of automatically yüksək rəydədir. Hansı ki, o deyir, yəni yəni biz əslində bu nisbəvəziyyəkləri yəni tərcümə etmirik bilirsiz. Yəni deməli ik ki əslində qalanda James James ə, nəzakətli və yardımsevər insan olan yeni müdürünə yüksək ə, yəni rəğbət bəsləyir. Onun haqqında yüksək fikirdədir diğer idiomlar və frazalar frazaları məsələn ən çox öyrəndiyim vəsaitin biri də budur. Mən özüm də bu kitabı çox ə, oxuyuram, istifadə edirəm. Çünki bu da ən çox istifadə olunanlardır. Yəni idioms and phrasal verbs. Ə, burada nə verilibdi? Həmin baxın, bax bu think much of, think the world of əlavələri də var bir az bax bu spotlight hissəsində. These idioms express a high or low opinion of someone or something. Kimsa haqqında yüksək fikirdəiksə, mənfi rəydəiksə biz o zaman bu kimi ifadələrdən istifadə edirik. Baxın, we don't think much of Biz kimisə haqqında o deməkdir ki, aşağı rəydəyik, yüksək fikirdə deyilik. He thinks the world of his niece. Thinks the world of someone. O deməkdir ki, bizim o insana qarşı böyük sevgimiz, heyranlığımız var. He thinks the world of his niece. Yəni o deməkdir ki, o öz, deməli, bacısı qızını və yaxud qardaşı qızını, yəni dünyalar qədər sevir. Biz də belə deyirik. Thinks the world of. She thinks a lot Pat ə, Patricia. O thinks a lot deyəndə yüksək fikirdəsən. Think highly deyəndə yüksək fikirdəsən. Don't think much deyirsənsə, yox, yüksək fikirdə deyilsən, mənfi fikirdəsən. Thinks the world of someone deyiriksə, o zaman o deməkdir ki, biz o insana qarşı böyük sevgi və rəğbət hissi bəsləyirik. Məncə bu günlük bu qədər. Bəsdir. Ümid edirəm ki, faydalı oldu. Sağ olun.